Bu canını nihayet ki açıp burada artık məni də bir çoxlarını da narahat edən məqamlara toxunub bir dəfəni bitirmək istəyirəm. Həqiqətən də bu mənə yazılan mesajları, mənə verilən məsləhətləri. Çünki burada bir çox məni izləyən xanımlar, əsasən də son dönəmlərdə analar var. Hansılar ki, mənə durmadan şəxsidə suallar verirlər. Nə oldu Sevinç xanım, barışdınız mı? Nə oldu Sevinç xanım? İnşallah ki, şad xəbər verərsiniz. Nə oldu Sevinç xanım? Bizi sevindirin. Son mu qoydunuz? Davam mı edirsiniz? Bu barədə bir söz deyin və yaxud məsləhət verirlər. Etmə, eyləmə. Biz də çətinliklərdən keçirik. Biz də illərlə ailə qurmuşuq. Çox şey göz yumuruq. Bizim də yoldaşımız belə elədi. Bizə belə dəyərsiz yanaşdı. Belə hörmət qoymadı. Amma biz yola verdik uşaq xatirinə, ailə olmaq naminə və yaxud nəsə. Çox yazanlar olur. Mən ümumiyyətlə burdan belə bir məqama toxunmaq istəyirəm ki, uzun illər ərzində çox düşünürdüm. Ailə qurummu, qurmuyum, göy mənə istəyən yox idi. İstəyənim də olub çox. Belə deyək, evlilik məqsədi ilə yanaşan da olub. Və yaxud söz verib tutmayan da olub. Çox şey görmüşük də bu həyatda hər birimiz. Eşitmişik də, qohum əqrəbədə də görmüşük. Dağılan ailələri də, xoşbəxt ailələri də. Mən o dağılanlara baxıb çox götür-qoy eləyirdim. Mənə lazımdır ümumiyyətlə ailə qurmaq. Axı, mən güclüyəm, mən öz ayaqlarımın üzərində dayanmağı bacaran qızam. Birdən mən sabah ailə qursam, nəsə ürəyimcə olmasa, axı, mən ayrılacağım. Axı, mənim uşağım atasız böyüyəcək. Mən axı, özüm atasız böyümüşəm. Mən bilirəm axı, atasızlıq nə deməkdir. Mən bunu niyə öz övladımı yaşadım deyərək çox suallar, cavablar və beləliklə, yəni həqiqətən də evliliyə hazır hiss etmirdim özümü. Ta ki, Mirayın atası qarşıma çıxana qədər. Necə tanış olduq? Hansısa bir yardım ərəfəm idi. Mən canlıların birisində gecə yarısı yardım topluyordum. O vaxtı rəfiqəm Lalə mənim yanımda mənə dəstək məqsədli kömək eləyirdi. Mən maşın sürürdüm, o konumu ayarlayırdı, yazılanları oxuyurdu falan. Mən sürürdüm, gedirdim. Gedirdik hərədən 5 manat, 10 manat belə-belə pul yığırdıq, ehtiyacı olanlara kömək eləyirdik. Və bu ərəfələrdə, belə deyək, bizim tanışlıq məqamımız yarandı. Kaş ki, həmin vaxtı internetim sönəydi. Kaş ki, onun interneti sönəydi. Heç mənə yazmayaydı. Heç mən ona cavab verməzdim. Heç bugünkü gündə bəlkə də biz ailədə olmazdıq. Düzdür, bu evlilik mənim, bəlkə də onun da, ki o hər dəfə bunu dilə gətirir, böyük peşmançılığımız oldu. Sevərək evləndik, bizi heç kəs məcbur eləmədi. Heç kəs qarışmadı ki, bugünkü gündə də heç kəs nə burnunu soxa bilməz bu məsələyə, yaxşı və yaxud pis. Nə mənim qohumlarım, nə onun qohumları, heç kimin ixtiyarı yoxdur ki, burada nəsə bir fikir bildirsin ümumiyyətlə. Nə yaxşı, nə pis, bir daha deyirəm. Mən necə ki, öz qohumlarıma icazə vermirəm, eləcə də onun qohumlarına icazə vermərəm. Çünki biz qərarı verdik, biz bu ailəni qurduq, biz bu yola addım attıq, yaxşı, pis, bir çox şeyi götürük o eləyərək. Deməli, oktyabrın tarix tam yadımda deyil. 2021-in oktyabrında ilk növbədə dini kəbinimizi kəstirdik. Sonra dövlət kəbini və ardınca toy.
Ən lazımsız şey burada mənim üçün əslində toy idi. Mən ümumiyyətlə toy istəmirdim. Gəlinlik geyinmək belə istəmirdim. Çünki müəyyən sıxıntılarımız var idi əslində biz bu ailəni quranda və mən bunların hamısını göz önünə almışdım. Necə ki, o məni bir çox şeylərlə qəbul elədi. Xasiyyətimi, yaşanmışlıqlarımı. Mən oturub 30 yaşıma kimi onu gözləməmişəm. Bəli, mənim də bir keçmişim var. Necə ki, onun da bir keçmişi var idi. Və mən bunları qəbul edərək ailə qurdum. Toyumuz oldu, bəlkə də analı atalı bir çoxlarının toyundan qat-qat yüksək səviyyədə bir toyumuz oldu. Oğlan tərəf olaraq nə edirsə, mən qız tərəf olaraq tək başıma. Anam atam, heç kim dəstək olmadan, heç kimin bir qəpiyini mən görmədən, özüm bir çox şeyimi elədim. Dəstək olmaq istədim, çünki o da atasız, anasız birisi idi. Biz ikimiz də böyüklər olmadan, dəstəyimiz, maddi köməyimiz, heç bir şeyimiz olmadan bu yola girdik. Mən düşündüm ki, bugün mənim əgər imkanım varsa, mən niyə də bu insana dəstək olmayayım? Sevirəm axı, sevərək ailə qururam. Nəysə, ailə qurduq, pis, yaxşı. Belə deyək, toyumuz oldu, baş tutdu. Davam etdik. Hər gün dava dalaş. Hansı ki, əslində biz sevgili olanda da var idi aramızda. Dəfələrlə biz qırışırdıq, təhqirlər, nə bilim, həmişə o təhqir eləyirdi. Həmişə o təhqir eləyirdi, çünki müəyyən sıxıntılar içində idi biz onunla tanış olan vaxtı və əlində də bunu bayraq tuturdu hər dəfə ki, mən belə bir yerdəykən, mən belə anlarda sən tərəfindən əgər tərk edilirəmsə, nə bilim, sən busan, sən osan, hər dəfə məni vicdanımla baş-başa qoyurdu. Hər dəfə. Mən də düşünürdüm ki, eyb yox. Qü dəstək olum. İnşallah ki, o da əziyyət çəkmiş birisidir bu həyatda. Mən də əl-ələ verək, həyatımızı yaşayaq. Həqiqətən də bu həyatda qohum, məqrəbə, bacı, qardaş, hamısı boş şeydir. Elə onun bacılarına da buradan deyirəm. Elə iki öz qardaşım da qarışıq. Qohum, məqrəbə də qarışıq. Hamısı. Hamısının evi, eşiyi, hamısının özün ailəsi, balaları. Hamı birinci növbədə onu fikirləşir. Mən hamilə olduğumu belə öyrənəndə mən tək idim. Həmin anda belə bizim ayrılıq ərəfəvimiz var idi. Onda belə ayrılırdıq biz. Və mən o qədər sıxıntı yaşadım ki, bu evlilik ərəfəmdə. Ancaq dava dalaş, təhqirlər, nə bilim, biz həftənin 8 günü boşanırdıq. Hər dəfə də ya bacılar barışdırırdı bizi, ya özümüz barışırdıq. Necəsə də indi kimsə səbəb olurdu, barışırdıq, bir araya gəlirdik. Mən o ümidlə barışırdım ki, bu səfər düzələr, bu səfər hər şey yaxşı olar. Düzələr deyəndə ki, özü də izləyir canını bu arada. Hətta mənim qabağımı şərt qoydu ki, sən əgər bu canını açsan və əgər orada ümumiyyətlə haqqımızda ayrılıq və yaxud da nəsə də bu səbəblərimizi açıqlasan, sən bir dəfəni məni itirəcəksən. Mən ümumiyyətlə buradan ona ikinci dəfə artıq, bax, canlı efir vasitəsilə deyirəm ki, məni bu həyatda heç kim yoxluğu ilə qorxuda bilməz. Mən bu həyatda özümü bildim biləli atasız qalmışam. Əzilmişəm. Ağlamışam, yıxılmışam, amma möhkəm olmuşam. Yəni, sən məni qorxuda bilmərsən yoxluğundan heç vaxt. Mənim yeganə qorxum bu həyatda hal-hazırda. Mira ilə bağlıdır. O əskililər hansılar ki, mənim özümdə olub vaxtı ikən. İclaslarda və yaxud da hansısa bir həyatımın özəl günlərində atasızlığı necə ki hiss eləmişəm, ona buna baxaraq həsəd aparmışam ki, onun varıdı atası mənim niyə yoxumdu, onun ailəsi var niyə mənim yoxumdu. Mən bu şeyləri göz önünə alaraq, hətta Miray doğulandan sonra belə çox çabaladım bu evliliyi qoruyub saxlamaq üçün. Bizim ayrılıq səbəbimiz nədir? Mənim hər zaman gördüyüm diqqətsizlik, hörmətsizlik, özümü dəyərsiz hiss etməyim. Çünki bu evlilik boyunca mən heç vaxt,
Heç vaxt, yəni üzümün güldüyümü, hansısa bir xoş günümün keçdiyini görmədim. Bu evlilik sürdüyü dönəmdən, bax bugünkü günə qədər, bir yaddaşımda gözəl bir xatirəm yoxdur ki, mən yoldaşımla belə bir bayramı, belə bir özəl günü haradasa keçirtmişəm. Elementar kinoya belə mən bilet almışam ki, biz getmişik. Hansı bir restorana mən səbəb olmuşam ki, biz getmişik. Hər kəs özəl günlərdə hədiyələr alanda sevgilisi və yaxud da yoldaş tərəfdən. Mən hamilə ikən belə qarnımda uşaq mən ağlayırdım. Mən evimdə ancaq dərd çəkərək, niyə axı, nə üçün mən bu şeyləri yaşamalıyam deyə-deyə özümə sual verərək keçirmişəm. Həmişə bütün özəl günlər mənim burdumdan gəlib. Və mən bugünkü gündə, bu artıq 3-cü 8 martımdır ki, belə göz yaşı içində keçirdim. 1-8 martımda o Rusiyadaydı. O vaxtı belə mən restoranda yer təşkil elədim. Bibim qızını, xalam qızını, rəfiqələrimi yığdım başıma. Onlara da bir növ 8 mart hədiyəsi olaraq yer təşkil elədim. Getdik, qeyd elədik. O gün belə telefonla belə insan mənim qanımı içdi və o gün belə mən ağladım və sonlandırdım, yəni həmin bayramı. Hamının da burnundan gətirdim, yəni belə deyək. Çünki heç kimə xoş olmazdı ki, mənim orada ağlamağımı, əsəb keçirtməyimi görsünlər. Bu belə. İkinci 8 martım Miraya hamilə ikən, hər kəs restoranda orada burada qeyd edərkən, mən evdə oturub bir dənə qızıl gülə belə həsrət idim. Bəli. Çünki bu insanın hədiyə almaq, sevdiyini sevindirmək, gününü xoş keçirtmək, həyatın dadını çıxartmaq kimi bir düşüncəsi, bacarığı yoxdur. Yoxdur bu. Adamın özünə olan hörmətini əlindən alır. Başa düşürsünüz siz. Mən demirəm pis insandır. İnsan olaraq bəlkə də yaxşı insandır. Amma həyat yoldaşı olaraq qadınının, uşağının anasının üzünü güldürə bilməyən həyat yoldaşı olduğu üçün və bu 8 mart artıq həyatımda 3-cü onunla ağlayaraq keçirdiyim 8 mart olduğu üçün mən artıq bu evliliyə son qoymaq istəyirəm. Bəli, mənim bəlkə də bugünkü bu gözyaşlarımı görüb sevinənlər olacaq. Sevinin. Sevinin, çünki mən bugün ağlayıram müəyyən qırğınlıqlarıma görə, əsəbimə görə. Amma mən bilirəm ki, bundan sonraki adımlarımı mən bu həyatda sağlam atacağım. Əgər həyatıma kimisə də soxacamsa, mütləq şəkildə artıq bu dəfə bir çox şeyləri göz önünə alaraq, dəyərləndirərək, analiz edib qərarımı verib elə alacağım. Mən qadınam. Mən bu həyata bir dəfə gəlmişəm. Mən bu həyatda əzab çəkmək, dava qırğınlıqlarla, göz yaşı ilə keçirtmək üçün gəlməmişəm. Bunları burada açıqlamağımın bir səbəbi var. Məni sevənlər bundan sonra mənə niyə bir yerdə deyilsiniz, hanı yoldaşınız, barışdınız mı, bu kimi sualları verməsin deyə. Bu bir. İkincisi, bəli bugün qadınlar günüdür. Birinci növbədə mən içi özüm qarışıq. Bütün qadınlara bu həyatda qadının xoşbəxtçiliyi arzulayıram. Hər birinizi bu həyatda sevib sevilməyə arzulayıram. Özünüzü dəyərli hiss etməyə arzulayıram. Allah hər birimizin qarşımıza bundan sonra qəlbimizin dəyərini bilən, onu xoş tutan, sevindirən hər kəsi nəsib eləsin. Bax, bunu arzulayıram. Balalarımızın xoş gününü görməyi nəsib eləsin, onu arzulayıram. Canımız sağlam olsun, heç kimə möhtac olmayaq. Bax, bunu arzulayıram. Mən sadəcə bir şey anlayıram bu həyatda. Yəqin ki, mən o tip insanlardanam, hansı ki bu yer üzündə ancaq möhkəm olmaq üçün gəlib. Mən möhkəm olacam. Bəli, bu mən bəlkə də son göz yaşlarımdır. İnşallah. İndi ürəyimi boşaldım sadəcə. Buradan da ona son sözlərimi deyib, bununla bitirəcəm. Çünki səhv mənim səhvim oldu. Mən bir çox şeyi bilərəkdən bu yola girdim. Mən bir çox şeyi bağışlayaraq hər dəfə bu evliliyi sürdürdüm. Mən özüm özümə güzgüdə baxanda hörmət etmirəm. Bəli, hörmət etmirəm. Çünki mən bugünkü gündə bir çoxlarına yeri gələndə məsləhət verən insan olaraq mən öz həyatımı məhv edirəm. Mən bunun fərqindəyim. Mənə
Belə deyək, heç vaxt onun qohumları, bacıları pis yanaşmayıblar. Buradan bu arada onlara da təşəkkürümü bildirirəm. Belə də ki, pis yanaşması üçün heç birinə səbəb verməmişdim. Hörmət qoydular, hörmət gördülər. Və bugün bacısı belə mənə artıq dəfələrlə yazıb o sözü. Yazdı ki, Seva, həqiqətən boşanın artıq. Çünki sizdən ailə olmaz. Buradan ona belə bu sözü deyim ki, bəli, bizdən ailə olmaz və kaş ki, sənə vaxtında qulaq asaydım. Çünki o, biz evlənməmişdən öncə mənə çox dedi. Sən dik başsan, o dik başdı. Sən xarakterli qızsan. Onun da özünə görə xarakteri var. Siz yola gedə bilməyəcəksiniz. Çünki biz sevgili dönəmində çox qırışırdıq. Çox qırışırdıq. Yəni, elə bir günüm yox idi ki, mənim demək olar ki, xoş keçsin. Yəni, bir dəfə gülürdümsə, 5 gün ağladırdı bu insan məni. Nalayiq sözlərə qədər mənə istifadə edib, təsəvvür eləyində. Yəni, bundan o tərəfəsi yoxdur da. Bəli, mən də qarşılığını vermişəm, heç vaxt cavabsız qalmamışam. Ona görə də bizim aramızda bugünkü gündə bu pərdə qalxdı. Bəli, bu pərdə qalxdı. Mənim ondan tək xahişim var idi. Demişdim ki, bizim gecə tezi aramızdan sevgi itə bilər. Heç kim. Heç kim deyə bilməz bu həyatdakı ilk evliliklərindəki gün kimi hələ də sevirlər. İllərlə ailəli olan insanlar. Ya nəyinsə xatirinə bir-birlərinə dözürlər, uşaqlarımı xatirinə deyim və yaxud aciz qadınlar var. Fikirləşir ki, evim yox, eşiyim yox, dədə evi yox, hara gedim? Yola verirlər. Yoldaşım bir çox şeylərini yola verirlər. Mən o qızlardan deyiləm. Olmayacam. Olmayacam da heç vaxt. Heç kimin qarşısında əyilməyəcəm. Mən dəyərliyəm. Mən özümü sevirəm. Mən özümə hörmət qoyuram. Və mənə yüzlərlə, minlərlə insan hörmət qoyub. Bugünkü gündə əgər mənim gördüyüm işlərdə mənə dəstək olurlarsa, bunu itirmək olmaz. Həqiqətən itirmək olmaz. Bizim hər dəfə evimizdə problemlərimiz bizsiz nəyə görə idi? Canlıları açırsan, yardım edirsən, uzun müddət qalırsan canlılarda, nə bilim, falan filan. Mən başa sala bilmirdim bu insana ki, mənim yardım üçün açdığım o uşaqdan bizim də evimizdə var artıq. Hətta o uşaq doğulmamışdan öncə belə. Yəni, mən hələ heç ailəli deyildim belə. Mənim uşaqlara qarşı bir başqa zaafım olub. Yəni, bir başqa zəif nöqtəm olub. Yəni, uşaqlar mənim yaralı yerimdir. Çünki özüm də uşaq olmuşam, özüm də əziyyət çəkmişəm, mənim də sağlığımda problemlərim olub. Mənim nənəm, mənim bildim biləni mənə hər zaman müalicə eləyirdi. Əsəblərimdən tutmuş ürəyimə qədər. Yəni, mən belə bir söz deyəcəm. Bunu ilk dəfə deyirəm. Bundan da qətiyyə qorxmuram. Mənim beynimdə şiş var. Xoş xəstəli bir şişdir, düzdür, amma yenə də mütəmadi olaraq müalicə, xoş əhval ruhiyyə, pozitiv həyat tərzi lazımdır mənə. Heç bir şey üzülərək, əsəblə yaşamamalım lazımdır. Mən hətta Türkiyədə yoxlananda, həkimdən keçəndə, həkim mənə bir söz demişdi sadəcə. Bu şişlə sən ömrünün axırına kimi də yaşaya bilərsən. Bu şiş bir gün səni həqiqətən də öldürə də bilər. Amma bunun üçün sən əlindən gələn eləməlisən. Üzülmə, əsəb keçirtmə, həmişə pozitiv ol, həyatı sev, həyatı sev ki, həyat da səni sevsin. Və bu sözə qədər bu insan bir gün mənə dalaşanda dedi ki, o gün olsun ki, sən elə o beynindəki şişdən öləsən. Bu söz mənim qəlbimi o qədər yaraladı ki, və düşünün, mən anayam, mənə möhtac bir balam var. Başa düşürsünüz, mənə möhtac balam var. Bir insan, əgər bir qadını sevirsə, yoldaşını sevirsə, uşağının anasını sevirsə, bu sözü necə deyib dilinə gətirib qarqış tökə bilər? Rast ki, sən mənə qarqış tökdün, mən də sənə bu qarqışı tökərək, mən də ona cavablar verdim. Və biz beləliklə, bilsiz hansı uçuruma gəldik, çıxdıq. Geri dönüşü olmayan. Dəfələrlə dedim ki, ya mənim qəlbimi əvvəlki kimi qazanmaq üçün əlindən gələni elə, ya da bir dəfəlik çıx get. Mən anlayım ki, mən tək başımayam. Uşağımı tək başıma böyüdəcəm.
Her dəfə deyirdik ki, söz verirdik ki, bu səfər hər şeyi düzəldəcəm. Bu səfər sənə diqqət yetirəcəm, sənə hörmət. Siz deyəcəksiniz ki, hörmət, diqqət nə deyil? Ondan ötürü sən ailəvi dağıdırsan. Yox, yox. Siz, bax, orada çox böyük səhv edirsiniz. Birincisi, mən doğulanda, mən Mirayın xətirindən dünyaya gəlməmişəm. Mirayı bəli, dünyaya mən gətirmişəm, bu mənim seçimimdir. Və ana olaraq, onun üçün canımda nə qədər ki can var və nəfəs alıram. Mən hər şeyin ən gözəlini vermək üçün əlimdən gələni eləyəcəm. Əlimdən gələni eləyəcəm. Lazım gələcək, mən gedib süpürgəçi belə işləyəcəm. Bəli, mən bundan heç vaxt qocunmuram. Heç vaxt özümə alçaqlıq, belə deyək, zəiflik görmərəm ki, mən bugün tanınıramsa, mənim bugün müəyyən bir kütləm varsa, mən müəyyən qədər buradan pul qazana bilirəmsə, sabahlarım birdən bu Instagram olmasa, mən niyə niyəcəm? Mən onu inanın ki, özümə problem eləmərəm. Çünki bu Instagrama qədər mən iki işdə işləyib, eşşək balası kimi işləyib, öz pulumu qazanıb, özüm-özümü saxlamışam. Heç kimə möhtac olmadan. Özümü bildim biləli, mən özümü saxlamışam. Bir Allahın qulu deyə bilməz ki, mən məktəbi bitirəndən bu yana əsasən, bir Allahın qulu, anam daxil. Heç kəs deyə bilməz ki, mənim üçün nəyisə edib, mənə gün ağlayıb. Heç kəs bu sözü deyə bilməz. Ona görə də mən bugünkü gündə bəli bu adımı atıram. Özümə güvənirəm çünki. Bəli, özümə güvənirəm. Heç kimə güvənmirəm. Mənə deyir ki, sən məni itirdiyi və bir gün peşman olacaqsan. Nə qədər də bunu dilə gətirmək çətin olsa da, Mirayın ən pis gününü belə görsəm, ayrıldığım üçün peşman olmayacağımdan o qədər əminəm ki, o qədər əminəm ki. Çünki Miray istəməz ki, onun gözünün qarşısında anası bədbəxt həyat sürsün. Bəli, istəməz. Mən övlad olsaydım, mən istəməzdim onu. Sabah mənim övladım böyüyəndə, mən də müəyyən bir yaşa gəlib çatanda, mən deyəndə ki, mən sənə görə dözdüm. O mənə qayıdıb, bilirsiniz nə deyə bilər? Dözməzdin. Dözməzdim, mən mi səndən xahiş elədim? Çünki mənim gözümün qabağında bir çox qohumlarımın, bax, o kimi nümunələri var. Ana, ata, başa çırpır uşaqların. Sizə görə dözdük, sizə görə dözdük. Onlar da deyilər, dözməzdin, ayrılardın. Mənə göy yaxşılıq elədin, gözümün önündə dava qırğın, psixologiyamı körləyə-körləyə böyütdün. Bax, bunu deyən övladlar var mənim gözümün qabağında. Mən istəmirəm mənim övladım anasına xoşbəxt olmadığı. Atasının da, bəli, atası da xoşbəxt deyil. Bilirsiniz nəyə görə? Çünki atası anasını xoşbəxt eləyə bilmədiyi üçün mən də onu xoşbəxt eləmirəm. Mən elə bir insanam ki, mən əvvəl qarşılıqsız çox şey eləyirəm. Ürəyimi verirəm insana. Can qoyuram o münasibət üçün. Hər şey eləyirəm də hər şey bir yerə qədər. Qarşılıq sonradan güdürəm artıq. Özüm müəyyən bir şeylər eləyib, çabalayıb, müəyyən bir necə başa salım sizə, bir əmək verdikdən sonra qarşılığını gözləyirəm artıq. Bəli. Mənim də haqqımdır da. Mən sənə vaxtında dəstək oldum bir çox şeydə. Bəli, biz bir yola çıxdıq. Əminə, çox həll etməyə çalışmışıq, çox. Bax, adicə bizim ayrılığımız sevgilər gününün sabahsı günündən etibarən başlayıb. Niyə? Çünki sevgililər günündən öncə mən o vaxtı da boşanmaq üçün addım atırdım. Deyirəm də, birinci dəfə deyil ki, hətta yadınızdadırsa, bəziləriniz bilərsiz, Mirayı götürüb Qubaya gedirdim gecə yarısı. O da bizim ardımızca gəldi, biz hətta Qubada onu barışmaq demək olarsa barışdıq. Onda belə bir şərtim oldu mənim. Əgər mən bu dəfə belə özümü xoşbəxt hiss etməsəm, nə olur olsun, nə olur olsun mən son qoyacam. Bəli, özünə haqq qazandırır ancaq bu insan. Özündə səhv görmür. Həmişə mənə deyir ki, hörmət qoy, hörmət qoyum. Mən sənə kifayət qədər hörmət qoymuşam zamanında. Kifayət qədər. Alçaltmışsan, dözmüşəm. Heç nə almamışsan, qəbul eləmişəm. Gəzdirməmişsən, qəbul eləmişəm. Hamiləykən belə mən təmiz havaya həsrət idim.
həsrət idim. Mən oturub evdə gözümü yaşını tökürdüm ki, ay bala, bir paçka simiçka al, götür məni, gedək ax şəhərin bulvarında gəzişək, havaya çıxaq. Bir dəfə eləyirdi, 10 gün eləmirdi. Başa düşürsünüz, bu şeylə mənim yenə deyirəm, mənim burada yaddaşımda bir dənə xoş gün yoxdur. Yoxdur. Ya, başa düşürsünüz, bunun üçün uzatmaq istəmirəm mən. Sevirəm, bəli sevirəm, amma mən undacağım, bu sevgi itəcək. Mən bir şey xahiş eləmişdim. Hörmət itməsin aramızda, hörmət. Sevgi onun da, mənim də sevgim 5 günə, 10 günə yox olub çıxıb gecə, 1 ay, 2 ay. Zaman nəyi unutturmur ki insana? Amma hörmət itməsini istəmişdim mən. Bu hörmət bizim aramızda itdi. Məni bir şeyə... Yəni, bir şeydə məni heç kəs qınamasın. Belə də ki, məni qınayan hər kəsə. Kim ki qınayır məni, deyir ki, belə şeyə görə ailəmi dağıdarlar. Mən sadəcə, mənim yaşadığım, bax, bu evliliyin eynisini fərq etmir. Qohumlarım, qohumları, fərq etmir kim, yaxınlarımız, doğmalarımız, hamımızın balasını arzulayıram. Bax, necə ki, mənim evliliyimdə mən qəbul etmədiyim şeyləri deyirdinizə yola ver. Bax, eynisini balalarımızın ailəsində arzulayıram. Baxım, görüm, yola verəcəksiniz, yoxsa yox. Yola verməyəcəksiniz axı. Mən də yola vermərəm. Mən öz balamı elə bir ailədə bədbəxt olsun deyə göz yummaram. Mən anlasam ki, gələcəkdə Miray, bax, belə bir ailədə ailəni qorumaq üçün çabalayır. Vallahi öz əllərimlə boşayaram onu. Öz əllərimlə deyərəm, gəl otur mənim yanımda. Ac olacaq, ac olasın, çox yiyəcəm, çox yiyəcəksən. Mənə bilsiz necə ağırdı bugünkü gündə bu sözləri sizin qarşınızda dilə gətirmək. Mən indi bilsiz nə etməli idim. Mən ən azından bu dəqiqə o mənə hədiyə alıb gətirməli idi, gül alıb gətirməli idi. Mənim könlüm xoş olmalı idi bugünkü gündə. Mən sabahsı günə çox həyəcanlı, böyük bir həyəcanla hazırlaşmalı idim. Amma mən nə edirəm? Mən oturub burada canlı yayımda ağlayıram. Hələ bir utanmadan mənim qarşıma şərt qoyur. Nəyin şərtini qoyursan, nəyin? Sən mənim əlimi transların vaxtında, o translarla olan mübarizəmin vaxtında buraxan kişisən. Və mən ondan sonra səni gərək qəbul etməzdim, evlənməzdim. Mənim ən böyük səhvim orada oldu. Çünki səninlə yol çıxılmayacağını mən oradan bilməli idim. Sən məni transların qarşısında əzmək istəyəndə, deyəndə ki, o paylaşımları sil, yoxsa məni itirəcəksən, mən silmədim o paylaşımı. Onda belə, bax, belə bir canlı açıb oturmuşdum. Bax, mənim səhifim orada oldu. O vaxtı mən gərək barışmazdım. Eybi yox. Mənim bu səhifimin, bu peşmançılığımın Miray kimi hədiyəsi var. Hansına ki, səni həsrət qoyacam. Mən atamın qızı deyiləm. Bax, burada bu boyda insan... Mənə həmişə bilirsiniz nə deyir? Öz aramızda dalaşanda eləyəndə. Mənə həmişə deyirdi ki, özümü mələk kimi göstərirsən cəmaatın qarşısında. Mən burada artıq əski yazan, hansısa bir komenti yazan izləyicimi söymüşəm də. Mən burada əsəbləşib ağzıma gələni də belə demişəm. Mən burada həmişə evimdə necə olmuşamsa burada da elə olmuşam. Bundan sonra da elə olacaq. Ay Tərlan Əhədzadə, ostur da buradan. Ostur da. Yəqin dostu olar. Mən nəyəmsə evdə, burada da oyam. Bax, burada ona görə də, bax, demirsən, üzümü gizlədirəm, mələk göstərirəm üzümü və yaxud nəsə. Bax, burada hər kəsin qarşısını deyirəm. Nə qədər ki, bacarıram. Hara kimi gedə bilirəm. Axıra kimi gedəcəm, səni atalıqdan məhrum edəcəm. Bunu kişi qızı kimi and içirəm. Kifayət qədər əlimdə sübutlarım, dəlillərim də var ki, mən hakimə həftədə bir dəfə belə səni görmək üçün icazə verməsin. Bir dəfə belə həftədə görməməyin üçün kifayət qədər əsaslarım var. Burada qohumlarım da işidir, bacılarım da izləyir bilirəm. Qoy izləsinlər. Onlara dediyim sözü burada yayımda da deyirəm. Bir dəfə Tolikin verilişinə çıxanda orada bir ana var idi və bir ata var idi. Boyunu yerə soxduğum ata çıxmışdı, deməli 12 il sonra
12 il sonra öz oğlunu görmək üçün Tolikin verilişində uşağının anasını səslənməyə, keçmiş uşağının anasını səslənməyə. Və düşünün, ailə qurub, başqa övladları var və çıxıb birinci ailəsindən olan uşağını axtarır 12 il sonra. Və həmin verilişdə həmin qadın qoşuldu efirə. Hətta mən belə qınadım onu. Dedim ki, sizin bugünkü gündə haqqınız yoxdur ki, uşağınızı atasından məhrum edəsiniz. Bu sözü deyən mən o sözü o qadına o vaxt deyib, onu anlamadığım üçün çox peşmanım. Və bir gün əgər izləsə bu yayımı, mən bu yayımı bu arada lentdə saxlayacağım. Üzr istəyirəm mən sizdən. Mən sizi anlamamışam. 12 il əziyyətini uşağın siz çəkmişsiniz. Əynini, başını, qarnını doyuzdurmaq hamısı sizin boynunuzda olub. Xəstələnib siz başının üstündə dayanmışsınız. Və 12 il sonra ata gəlir uşağının vəlayətini tələb eləyir ki, mən görmək istəyirəm uşağımı. Haqq, qayda, qanun, filan bəşməkən. Mirayın artıq 6 ay tamam olub, 7-yə keçib. Dişi belə çıxıb. Və bu bütün özəl günlərdə belə mən əsəb keçirmişəm. Onda belə gözyaşı tökmüşəm. Onda belə mən özümü xoşbəxt hiss eləməmişəm. Allah şahidimdir, Allah bilir. Mən uşağımın bütün fotosessiyalarında anası olaraq onu tək aparmışam hər yerə. Hətta yadımdadır ki, yəni bu heç vaxt yadımdan çıxmaz bu arada. Heç vaxt yaxşı olanlar tez unudulur, bəli. Amma pis olanlar heç vaxt insanın yaddaşından silinmir. Bir fotosessiya aparırdım yeni il qabağı. Həm 5 ayını 5 ayını səhv etmirəmsin. Hə, yox, 4 ayının tamam olmasını qeyd edirdik. Həm də fotosessiya edirdim yeni il qabağı. Düşünün, bir əlimdə tort, bir əlimdə, bir qucağımda Miray. Mən o pləkənləri qalxanda ayağım büdrədi, yıxıldım. O an sadəcə iki şey düşündüm. Biri o torta bir şey olmasın. Çünki o mən balamın 4 ayına özəl hazırlanmış bir tort. Ondan əvvəl təbii ki Miray. Və mən fikirləşdim ki, mən oturdum orada, yəni həqiqətən ağladım ki, görmən nə qədər bədbəxt bir qadınam ki, bir qucağımda uşaq. Mən artıq bu ikinci fotosessiyadır ki, mən uşağımı tək aparırım. Mən bunları bağışlaya bilərəmmi? Bunu buradan silə bilərəmmi? Bu mümkün deyil. Həqiqətən mümkün deyil. Mən geridə qoya bilmirəm bunları. İstəyirsiniz bunun adını kin deyin. İstəyirsiniz nə deyirsiniz deyin. Pis niyyət deyəm, qara düşüncəliyəm. Nə deyirsiniz deyin, bunu bilmirəm adı nədir. Məni qınayan hər kəsə, bax, onu arzuluyuram. Ki, sadəcə, bax, bugünkü gündə bax, bu sözlərimi dediyim üçün bəlkə də ürəyinizin dərinliyində mənə haqq qazandırmırsınız. Bax, onu yaşayıb mənə haqq verəsiniz. Necə ki, bax, bugün mən həmin o qadına efirdə danlamaq məqsədində müəyyən sözləri işlədirdim. Mən peşmanam. Bax, eyni peşmançılığı yaşayasınız istəyirəm. Mən səhifədən bizim evliliyimizdən tutmuş zaksımız, xınamız, hər bir şeyi siləcəm. Silmişəm hətta. Bir-iki şəkil videoları saxlayacağım. Buradan onun özü də eşidir. Onu daha öncə də demişdim. O mənim balamın özəl anlarıdır. Xəstəxana çıxışını geri qaytara bilmərik. Onu artıq çəkəndə biz bir yerdə idik. Orada belə hər şeyi mən hazırlamışdım. Orada belə bir çoxları komit yazırdılar ki, necə düşüncəli insandı, gəldi birinci gülü sizə verdi, alnımızdan öpdü, sonra getdi Mirayı qucağına aldı. İnanın, ona qədər mən demişdim. Tək Mirayın canı üçün. Ona qədər mən demişdim. Demişdim ki, o videoda qoy qəşən çıxsın, qoy desinlər ki, əri nə qədər düşüncəlidir. Gəlib birinci gülü mənə verərsən,
Birinci gülü həkimə ver, sonra yaxınlaş mənə ver, alnımdan öp, sonra get balavı qucağıma al. Ona qədər mən demişdim. Mən o anları silməyəcəm. Çünki mən balamın bir daha deyirəm, xəstəxana çıxışını mən geri qaytara bilmərəm. Sağ olsunlar. Orada qohumları yanımızdaydı. Gəldilər. Gözəl iştirak elədilər. Hər birinə təşəkkür edirəm buradan. Və bu arada bunu da buradan qeyd edeyim. Bu sizin öz qohumunuzun seçimi olduğu üçün mən sizinlə də bundan sonra əlaqəmi kəsəcəm. Səbəbi odur ki, o bugün mənə yazanda dedi ki, sən mənim qohumlarımın vecinə də deyilsən. Mən ayrılandan sonra səni neyinirlər ki? Allah hər kəsin canını sağ eləsin. Haqlıdır bəlkə də. Düzdür, mən düşünürəm ki, mənə təkcə ona görə hörmət qoymayıblar qohumları. Mən özüm bir çox şeyin yerini bildiyim üçün. Hamısına qarşı hörmətlə yanaşıb, belə deyək, dəyər verdiyim üçün mən onu görmüşəm. Amma istənilməyən yerdə mən məcbur özümü sevdirə bilmərəm. Nə də var olmaq üçün çabalamaram. Buna ehtiyacım yoxdur. Mən bugünkü gündə bir çox qohumlarımı silmiş insanam. Bir çox qohumlarımı silmiş insanam. Mənim qohum vecimə də deyil. Barmaqla sayılası qohumlarım var. Hansıları ki, dəyər verirəm, hörmət bəsləyirəm, özəl günlərdə təbrik edirəm, hədiyəmi alıram. Qalanın canı cəhənnəmə. Eləcə də mənə hörmət qoymayan yer üzündə nə qədər insan var. Hamısının canı cəhənnəmə. Bu qədər. Çox şükür, öz çörəyimi yiyirəm. Ailəli olanda da bir dəfə o alırdısa, 5 dəfə mən alırdım. Mən çox qazanırdımsa, mən ortaya qoyurdum. Müəyyən problemlərimiz var idi. Qadın olaraq, yoldaş olaraq dəstək olmuşam. İtirdi hamısını. Hamısını, bütün əməyimi, əziyyətimi, hamısını yerə vurdu. Allah canını sağ eləməsin. Bu qədər də ürəkdən deyirəm. Niyə? Mənə ki, sən qarqış tökdün, bax, eynisini mən səni tökəcəm. Nə qədər ki, canımda can var. Və bu vaxta kimi mənim qəlbimi qıran, mənim bostanıma daş atan, mənim elədiklərimi yerə vuran heç kəs bu həyatda xeyir tapmayıb. Sən də xeyir tapmayacaqsan. Sonda bitirmək istəyirəm. Məncə bu qədər kifayətdir. Sadəcə mənə direktə yazmayın. Bax, canımı bağlayandan sonra belə yazmayın. Allaha xatir. Siz çox xahiş edirəm. Bilirəm, məni sevirsiniz, məni hörmət bəsləyirsiniz, təsəlli vermək istəyirsiniz, dəstək olmaq istəyirsiniz. Hər birinizi anlayıram. Öz həyatınızda müəyyən nümunələr çevirib mənə yol göstərməyin. Mənim artıq 31 yaşım var, hətta bir neçə ay sonra, yəni 3 ay sonra 32 yaşım olacaq. Mən bu həyata çox şey görmüşəm, çox üzlər görmüşəm, çox pis insanlar görmüşəm, pis əməllər görmüşəm, çox əziyyət görmüşəm. İnanın, artıq həyatda nə istəyirəmsə, ya onu əldə eləyəcəm, ya da ki, mən yaşamayım, ondan yaxşıdır. Mən artıq həyatda nə istədiyimi gözəl bilirəm və əldə edənə qədər də çabalayacağım. Hər şeyim olacaq mənim. Hər şeyin ən gözəlinə layiq olacağım. Çünki mən buram gözəldir. Mən bunu bilirəm. Allah ona görə də verir. Səhvsiz insan yoxdur. Mənim də səhvlərim var. Mən ideal insan deyiləm. Mən etiraf eləyirəm bunu. Amma mən əlimdən gələni elədim. Hər şey elədim. Alnım açıq, vicdanım rahat, yoluma davam eləyəcəm. Miray da bir gün məni anlayacaq. Bir gün anlayacaq. Mən çox şeyi silmirəm telefonumdan. Çox şeyi. Biz barışanda belə bizim ayrılıq ərəfəmizdə mənə yazdıqlarını, mənə elədiklərinin heç birini silməmişəm. Sanki hiss edirmiş kimi də ki, gecə tez olsa bitəcək. Vaxt gələcək, mən balam hər şeyi dərk eləyəndə qarşısına qoyacam. Deyəcəm, bax, budur. Amma nə qədər ki, mənim uşağım özü öz qərarını verə bilməyəcək və mən onun məsuliyyətini daşıyıb, mən bütün qərarları verəcəm onun yerinə, mən onu atasından məhrum buraxacam, bəli. Çünki atası uşağının anasının qədrini bilsəydi,
Biz bugünkü gündə bunları bugünkü gündə burada müzakirə etməzdik. Vaxt gələcək, uşağım böyüyəcək, ağlı kəsəcək, həyatda müəyyən qərarlarını özü verəcək. Bax, onda deyəcəm ki, istəyirsən get atavı tap, istəyirsən görüş, istəyirsən yox. Amma, ancaq və lakin, mən rəsmi boşananda mənim hakimdən tələblərim olacaq. Sübutlarımı təqdim edərək. Lazım gələcək, heç vaxt etmədiyim şeyi edib rüşvət belə verəcəm. Lazım gələcək, sifəzdarıma əl atacam. Lazım gələcək, gedib sözün əsilməsində vəzifədə olanların qarşısında diz çökəcəm, amma məhrum buraxacam. Eləyəcəm mən bunu. Mən buna qadirəm. Heç vaxt mələk siması alıb, burada oturub kimlərsə özümü gözəl göstərib, haqq qazandırıb, alqış qazanmaq üçün çabalamamışam. Heç vaxt. Bundan sonra da eləməyəcəm. Mən bu sözü əvvəldə demişəm. Mənə bir addım at, sənə 10 addım atım. Mənə bir parça çörək ver, çörəyimi bölüşüm səninlə. Mənə tərəf pis addım atacaqsan, ayağımın altını qazacaqsan, sənin ayağını dibindən qopardacam. Mən bu sözləri burada canlı da demişəm daha əvvəl. Əlimdən gələn hər şeyi eləyəcəm. Mən peşman olmayacağım. Mən dəqiq peşman olmayacağım. Mənim peşmançılığım sadəcə bu bir il ərzində, bir ildən öncə də belə bir il itirdiyim bir ilim. Yəni, mənim 2 illik tökdüyüm gözyaşlarımdır mənim peşmançılığım. Mən heç aliment belə tələb eləməyəcəm. Mənə lazım deyil. Allah mənim özümə versin. Lazım deyil. Burada deyir sizə bir gülü almayan aliment ödəyəcək. Yox, ödəyər. Gəlin iqidi öldürək, haqqını yemiyək. Düzdür, o iqid deyil, amma nə isə də. Gülü mənə bilirsiniz nə vaxt alıb? Hər dəfə dava eləyəndə. Hər dəfə ayrılanda. Və bir gül almaqla hər şeyi düzəltmək olmur. Mən burada sonda. Mənə yazdı bayaqlarım ki, seçimivi elə. Ya Instagram, ya mən. Ya Instagram, ya mən. Mən Instagramı seçmirəm. Mən Instagramı seçmirəm. Mən xoşbəxtçiliyimi seçirəm. Mən sakit həyatı sürmək istəyirəm bundan sonra. Mən bundan sonra istədiyim kimi həyatımı yaşamaq istəyirəm. Onun dərdi buradır deyəndə ki, başınıza dönüm. Mən onun bacıları kimi evimdə oturub ər gözləməmişəm. Nə də ki, belə deyək, ərə gedəndən sonra deməmişəm ki, mən işləyəcəm. Mən bunu eləməliyəm, mən bunu görmək istəyirəm və yaxud nəsə, mən elə bir şey, belə də pis çıxmasın burdan, yəni niyə bacılarını nümunə çevirəm? Mən o bacıların xətrini çox istəyirəm, niyə nümunə çevirirəm bacılarını? Onlarda belə şeylər olmayıb deyə blogerlik, ər bunu desin, bunu qarağa qoysun və yaxud nəsə, mən ailə qurmadan öncə bu qız idim. Bu işləri görürdüm, pulumu burdan qazanırdım. Mən burada tanınmışam, o məni burada sevib. Burada tanıyıb, buranın da mənə qadağa qoymasının yeri yox idi. Çünki mən çox şeyimi, çox şeyin yerini bilən insanım. Mənə bir dəfə deməyib ki, bunu geyim mən. Çünki mən geyimimi bilən insanım. Mənə bir dəfə deməyib ki, mənim filan qohumumun filan ad günüdür və yaxud da belə bir şeydir. Gedək ora, dəyək. Mən özüm eləmişəm. Mən içimdən gəlib eləmişəm. Biz hələ evlənməmişdik. Mən buradan gəncəyə yollanıb, onun Allah rəhmət eləsin, anasının atasının qəbrini ziyarət eləmişdim. Biz evlənməmişdik. Amma biz evlənmədən öncə də, biz evlənəndən sonra da o insan bir dəfə mənim atamın qəbrini ziyarət etməyib. Məncə, bu boyda danışdığım şeylərin içində ən önəmli ilə nüanslardan, faktlardan, ayrılıq üçün səbəblərimizdən birisi budur. Mənim ölümə belə, mənim böyüyümə belə hörmət qoymayan insandır bu. Başa düşürsünüz. Qəlbim necə bağışlasın? Mənə deyir ki,
Aparacaydıq da. Aparacaydım da səni. Gedəcəydik də. Nə vaxt? Barışırıq da demirsən. Dalaşandan sonra da deyim ki, jest eləmirsən ki, gəl gedək. Yox. Nə qədər bu düzgündür? Sonra mənə deyir ki, hörmət qoy, hörmət qoyum. Ölüvə də hörmət qoymuşam, dirivə də hörmət qoymuşam. Özəl günlərində təbrik də eləmişəm, dəyər də vermişəm. Bugün eləməyəcəm amma. Bugün heç kimi təbrik eləməyəcəm. İstər böyükləri, istər kiçikləri heç kimi təbrik eləməyəcəm. Heç bundan sonra ümumiyyətlə əlaqə saxlamayacağım. Əgər bibilərinə lazımdırsa, Mirayı istədikləri vaxtı görə bilərlər. Yığacaqlar, cavab verəcəm. Amma bugün özlərinə də demişəm. Nənə Mira ilə bağlı atası görmək istəyir və yaxud atasına göstər, atası darıxdı falan filan demək üçün yazacaqsınızsa, indirəndən deyirəm, əziyyət çəkməyin. Göstərməyəcəm. Mən belə insanım. Göstərməyəcəm. Bu olsun onun cəzası. Uşaqla vuracağım onu. Bəli, uşaqla vuracağım. Bu qədər də açıq-açıq kişi qızı kimdə deyirəm. O məni kənardan izləyib, fake profillərlə əslində necə xoşbəxt olduğumu görəcək. Bəli, ürəyimin dərinliyində bəlkə də mən də pis olacağım ayrılığımıza. Mən bir söz demirəm. Mən ailə qurmamışdım ki, bugün boşanım. Mən boşanmamaq üçün də çox şey elədim. Deyəcəksiniz ki, nə yatdın ki, nə yuxu gördün. Mən yatdığım vaxtı ancaq qorxulu yuxu görmüşəm. Başa düşürsünüz ki, xoş bir yuxu görmədim ki, mən deyim ki, ayda, nə yuxu gördüm. Heç qoy, biraz bu yuxunu sayın azaldım da. Nədən ötürü çabalıyım? Nədən ötürü ömrümü çürüdüm? İllərimi nədən ötürü sərf eləyim? Hədərə gedən çox illərim olub. 7 ilimi bir hədər vermişəm. Bundan sonra daha 7 il, 17 il, 27 ilimi hədər verim. Mən bir gün ölüb gedəcəm, mən dünyanı tutmayacağım. Heç olmasa yaşadığım müəyyən bir illərim gözəl keçsin. Mən başqa heç bir şey istəmirəm. Miray ağlamır, oynayır orada. Qısacası, ümid eləyirəm ki, bundan sonra mənə heç kəm ağlamır Miray, oynayır orada. Heç kim məsləhət vermək üçün yazmayacaq, bizi barışdırmaq üçün yazmayacaq, lazım deyil. Məni itirmək istəməyən insan əlindən gələn hər şeyi eləyərdi ki, itirməsin. Mən çox mərhəmətli, çox bağışlayan insanım dərinə gedəndə. Və salam. Mən yayımı bağlayıram. Bir daha 8 martınız mübarək. Həyatınız xoş, sevgi dolu. Gözəl keçsin inşallah. Allah'a emanet.